Daha bir market alıcıları aldatmaqla məşğuldur. Təzadlara müraciət edən alıcı bildirib ki, araz marketdən diş pastası alıb, bu zaman o saxtakarlıqla üzləşib. Belə ki, vitrində diş pastasının qiyməti 2 manat 55 qəpik olub, amma kasaya yaxınlaşan zaman 2 manat 55 qəpikdən deyil, 2 manat 69 qəpikdən vurulub. Nəticədə alıcı 2 manat 55 qəpik əvəzinə 2 manat 69 qəpik ödəməli olub. Məsələ ilə bağlı alıcı etirazını bildirsə də, ona cavab verməli olan marketin məsul şəxsi tapılmayıb. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.